analar, öz ailə üzvümüz adından, öz balalarım adından, mənim öz balamda ikisi 44 günlük müharibənin iştirakçısı olub. Yani biri şəhid, biri qazi. Mən gözəl ailəmin adından, balalarımın adından, bura yığışan bu xalqın, bu cəmiyyətin adından mən o gözəl ananı təbrik edirəm ki, bugün onun övladının dünyaya gələn günüdür. Və bu kollektivə də təşəkkür edirəm ki, bizim balalarımızı yaşadırsınız, yaşayacaqlar. Nə qədirə nə həyat var, onlar da var biz üçün. Çox sağ olun, təşəkkür edirik hamıza. Salam əziz tədbir işçiləri, iştirakçıları. Salam ürəyi hər zaman dindirəndə qan ağlayan, bala adı tutulanda dilləri əsən şəhid anaları. Salam yarlarından doymayan gəlinlərin. Salam ata deyəndə şəhid məzarına sarılan, o cansız daşa sarılan əziz şəhid oğulları, şəhid balaları. Sizi salamlayıram. Əziz tədbir iştirakçıları, sizin bu keçirdiyiniz tədbir həqiqətən bizim Əkbər balamıza layiq tədbir idi. Biz şəhid anaları olaraq sizə çox-çox təşəkkür edirik. Çox sağ olun. Əgər şəhidlər belə deyirlər, şəhidlər o vaxt ölür ki, o vaxt onlar unudulur. Əziz dəyərli xalqım, dəyərli müəllimlərim, dəyərli övladlarımız, məktəblilərimiz, çalışalım, heç vaxt şəhidləri ucuz tutmayalım. Şəhidlər bizim baş tacımızdır. Şəhidlər bizim an yerimizdir. Əziz Ruhiyyəm anam, biz şəhid anaları olaraq hər zaman biz bir-birimizə dəstək olmalıyıq və bir-birimizə dəstəyik. Biz səninləyik. Bilmə ki, sən təksən. Sən 3000 şəhid anasından birisən. Sən 3000 şəhidimin anasısan. Biz 3000 şəhidin anasıyıq. Çox sağ olun. Mən də hamınızı salamlayıram. Şəhid anaları. Allah hamımıza səbir versin, gözüm versin. Cənnətdəki mövrudu mübarək olsun. Əziz şəhid bala. Cənnətdəki mövrudu mübarək olsun, əziz balalarımız. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin, məkanların cənnət eləsin, İmam Hüseynlə məşhur eləsin inşallah. Allah hamımıza səbir versin, mənim gözəl bacılarım, dəyərli bacılarım, şəhid analarım. Biz şəhid balalarımızın qarşısında baş əyirik, ana kimi. Ruhları şad olsun, rəqamları uca olsun inşallah. Hamı salamlayıram. Hamı salamlayıram, mənim əziz bacım.